Demək biz, mən Ənvər həkim, Rusiya təhsil almışam, Azərbaycana qayıtmışam. Azərbaycana qayıtmışam və biz bir neçə gün öncə, deyim ki 2011-ci ilə müraciətlər olunub, ona baxmayaraq ki biz rədd cavabı almışıq, amma 2-3 gün öncə, daha doğrusu müraciət etdik təzədən və bizə dedilər ki, narahat olmayın, hər şey... Siz biraz ətraflı danışın, nədən narazı olduğunuz? Deyirəm, biz ümumiyyətlə, xaricdən təhsil alıb gəlmişik. Bizim ixtisasımızı Azərbaycanda tanımaq istəmirlər. Deyirlər ki, siz Rusiyada ordinatura və internatura bitirmişsiniz. Fərqli-fərqli ölkələrdə Rusiya, Ukrayna, Belarusiyada. Və biz də artıq rezidentura istəyirik. Amma baxmayaraq ki, ulu öndərimiz tərəfindən də, prezidentimiz tərəfindən də deyilib ki, hər bir tələbə Rusiyadan, əgər burada söhbət gedirsə, təhsil alıb qayıdarsa, öz ölkəsində heç problem olmadan müəyyən imtahanları verməklə diplom təsdiq edib sərbəst işləyə bilər. Amma ona baxmayaraq ki, biz də deyik ki, biz tanımırıq, tanımarıq sizi. Sizin 2 il oxumuşsunuz, bizdə artıq 5 ildir. Ona baxmayaraq ki, Azərbaycanda 2011-ci ildən 2 il idi, sonradan keçdi 5 ilə. Bəs onlar həkim deyirlər bəyəm. Amma ona baxmayaraq ki, 2011-ci ildən qərar çıxıb ki, təsdiq olunmasın. Qanun bir dəfə olur, hər kəs sunur. Amma 2018-ci ilə qədər sənədlərin təsdiqləri var bizdə. Yəni, bunu hansı yoluna ediblər, nə səbəbə ediblər? Yəni, onu bilmək lazımdır. İndi sizə nə deyirlər? Bizə deyirlər ki, biz müraciət etdik 2-3 gün öncə. Bizə dedilər ki, daha doğrusu bir həftə öncə. Dedilər ki, narahat olmayın, sizin şikayətinizdə baxılacaq və biz təkliflər irəli sürdük ki, bizim ixtisasımız üzrə imtihan götürsünlər, bir təklif. İkinci, bizə 3-cü kursdan rezidentura qoysunlar. İmtihan eləyib qoysunlar 3-cü kursdan, öz ixtisasımız üzrə oxuyaq və yaxud da ki, bizi göndərsinlər rayonlara, bildik ki, bölgələrdə həkim çatmır. Gedək bölgələrdə həkim kimi fəaliyyət göstərək. Yəni, biz bildik ki, Azərbaycanın bölgələrində həkim demək olar ki, yoxdur. Yəni, biz hazır qadrlar qalmışıq işsiz. Deyirlər ki, narahat olmayın, hər şey sizin istədiyiniz kimi olacaq. Biz ona baxmayaraq ki, bizə zəng etdilər ki, sizin təklifləri qəbul edə bilmərik, sizi biz həkim kimi qəbul edə bilmərik. Gedin təzədən 5 il rezidentura oxuyayım. Siz harada təhsil? Mən Moskva Dövlət Tibb Akademiyasını bitirmişim. Necə düşünürsünüz? Ümumiyyətlə, sizə ehtiyac yoxdur mu Azərbaycanda? Dediyim kimi, Azərbaycanda demək olar ki, həkim yoxdur. Bölgələrimizdə orta təhsili tibb işçilər, ali təhsili həkimlərin işini görür. Yəni, bu absurddur. Yəni, necə ola bilər ki, bu? Yəni, biz gəlmişik hazır kadrlar, qalmış işsiz, amma orta təhsili tibb işçiləri həkimlərin işini görür. Bölgələrimizdə demək olar ki, həkim yoxdur. Hər bir ixtisasda həkim yoxdur. Bunlar, onlar da gözəl bilir. Və oraya gedəndə, o təhsil almağa gedəndə bilirdiniz, Azərbaycana gələndə sizin diplomları? Xeyr, biz bilmirdik. 2010-cu ildən də orada təhsil alan var. Ona baxmayaraq ki, gəl təsdiq edə bilmir. Niyə də o sualı vermişsinizmi ki, biz Azərbaycana kənarda təhsil alacaq və sizin verəcəyiniz diplomi və sertifikatı Azərbaycan Respublikasının Səhiyyə Naziri tanıyacaq? Bu sualı vermişsiniz olaraq. Kimə? Kimə o sualı vermişsiniz? Getdiyiniz, oxuyacağınız universiteti sizə təyin edən hansı bir şirkət? Onu dediyim kimi, daha öncə vurguladım. Dedim ki, iki ölkələr arasında saziş var. Hər bir tələbənin diplomu ixtisasına asılı olmayaraq həkimlik də bura aiddir, pedagoji də sahədə bura aiddir ki, tanınmalıdır. Çünki saziş var. Həmin saziş də bizdə var. Hansı saziş, yəni daqavar var iki ölkə arasında. Yəni o var, biz onu bilirik. Bəs sizin diplomu tanıyırlar? Bizim 6 ildir bakalavr təhsilimizi tanıyıblar. İxtisasımızı tanımaq istəmirlər. Biz ixtisasımız istəyirik ki, mən həkim urologam, istəyirəm ki, həkim urolog kimi fəaliyyət göstərim. Bunlar da ki, biz sizin həkim urolog kimi qəbul edə bilmərik. Mən həkimi qəbul edirəm. Ailə həkimi kimi, uçaskova həkim, yəni terapev kimi belə deyək. Amma ona baxmayaraq ki, bütün həkim ixtisaslarına burada ehtiyac var, rayonlarda dediyim kimi həkim yoxdur. Yəni doğrudan yoxdur həkim. Bizi yollasın, hazır kadrlaraq biz gedib orada fəaliyyət göstərək. Bak, keçən dəfə aksiya elədik, ondan sonra nə? Bizə dediyim kimi söz verirlər ki, sizin xeyrinizə mütləq qərar çıxarılacaq və sizin ixtisasınız üzrə sizdən imtihan götürüləcək, layihə hazırlanıb veriləcək. Amma bir həftədən sonra zəng vurub deyirlər ki, biz heç bir sizə köməklik edə bilmərik. İndi sizi həkim kimi tanımaq üçün sizlər nə tələb edirlər? Bizdən deyirlər ki, təzədən gedin oxuyun 5 il. Sizin ixtisası biz tanımırıq. Yəni biz də ki, deyirik ki, bu nə dərəcə düzgündür. Siz də deyin, deyək ki, həmin. Kim davam edir? Ordinaturanı təsdiqləmir hal-hazırda. Amma biz Avropa deyilik, biz post-sovet ölkəyik və bizdə tanınmalıdır. Çünki bizim dövlətlər aralarında yəni razılaşma var ki, tələbələri təsdiqləyirlər, diplomları tanıyırlar və işlə təmin edirlər. Və bütün Avropa ölkələrində də post-sovet ölkələrin bitirmiş, yəni ordinaturanı bitirmiş həkimlər üçün çox Avropa ölkələrində belə bir çıxış yolu var. Onlar sertifikasiya təşkil edirlər, kurslar təşkil edirlər ordinaturanı bitirmiş həkimlər üçün. Və
həkimlər o kursu keçirlər, imtihan verirlər və ən azından yəni dövlət xəstəxanalarında yox, özəl klinikalarda fəaliyyət açıq göstərə bilirlər də, yəni qanunun yolu ilə göstərə bilirlər və biz də ən azından bunu tələb edirik ki, biz üçün kurslar təşkil eləsinlər, biz gedək təkmilləşək, imtihanlarımızı verək, bizi qanun çərçivəsində bizə sənədlər versinlər ki, biz ən azından heç olmasa özəl klinikalarda fəaliyyətimizi göstərə bilək. Hansı çatışmamazlığımız varsa bərpa eləyik. Kurs yəni təşkil eləsin, biz bərpa eləyək, biz razıyıq, oxumağa razıyıq. Amma rezidenturaya, mən 35 yaşımda durub təzdən rezidenturaya, birinci kursda keçdiyim bütün fənləri hazırlamağa vaxt itirmək istəmirəm. Çünki bu məni geri atır, qabağa atmır. Bir dənə sual verir Bəli. Sizə. Bax, buradakı bakalavr, təhsil sahəsində, bakalavr sistemindəki, məsələn, dərsi deyirəm, verilən dərslər, dərsin keyfiyyəti və sizin kənarda, yəni Moskvada və yaxud da başqa ölkələrdə birinin dərsin keyfiyyəti arasında bir fərq görürsünüz? Mən şəxsən görmürəm. Sadəcə illər fərqi var. O da ki, mən sizə yəni bir faktı deyim, bunu bütün elmi, yəni həkim işləyən bütün hər kəs bilir ki, istəyirsiniz 2 il ordinatura oxuyun, istəyirsiniz 5 il rezidentura oxuyun və yaxud da 10 il rezidentura oxuyun. Ta ki, siz sərbəst həkim kimi işləməsəz, bütün xəstələrin məsuliyyətini tam şəkildə öz boynunuza, öz öhdənizə götürməsəz, onun müalicəsinin, onun əməliyyatının özünüz, yəni məsuliyyəti öz boynunuza, hüquqi məsuliyyətini belə öz boynunuza götürmədən işləməsəz, siz elə belə stajyor sayılırsınız, həkim sayılmırsınız. Ona görə də Rusiyada ən çoxu da mən elə düşünürəm ki, ona görə ordinatura, yəni 5 il sərf eləmirlər, 2 il sərf eləyirlər ki, sonra onsuz həkimləri sırazu əməliyyata buraxmırlar. Onlar 1 il, 2 il asistent kimi çalışırlar. Sonra yavaş-yavaş əməliyyatlara keçirlər. Yəni biz də bunu tələb eləyirik. Biz demirik ki, bizi bu dəqiqə qoysunlar ki, biz əməliyyatları eləyək. Bizə vaxt versinlər, bizi lap 3 il asistent kimi hansısa həkimin yanına bizi göndərsinlər. Biz gedək 3 il orada asistent kimi çalışaq. Ondan sonra bizi təsdiqləsinlər. Biz bunlara razıyıq. Amma yenidən biz vaxtımızı itirib rezidenturaya girmə fikrimiz yoxdur. Biz bunu tələb eləyirik. Yəni təkliflərinizə nə cavab verirlər? Bizə təklif, bizə deyirlər ki, layihə hazırlamışıq və o layihə nədən ibarətdir? Deyirlər ki, girməlisiniz rezidenturaya və əgər öz üstə ixtisasınıza düşə bilsəz, bu 1%-dir, 99% girməyin ehtimalının arasında 1%-dir ki, mən öz peşəmə girə bilərəm. Və işdir, mən bura girə bilsəm, onda mənim 2 ilimi sayacaqlar və 3 il mən yenidən oxuyacam. Yəni bu ağla batmaz absurd bir təklifdir. Qəbul Azərbaycanda necədir vəziyyət? Yerlərlə bağlı çətinlik. Yəni Rusiyada da biz imtahan verərək ordinaturaya yəni elə belə girilmir. Çalışaraq, oxuyaraq imtahan vermişik. Qəbul olunmuşuq və biz orada küllü miqdarda pul vəsait ayırıb oxumuşuq. Yəni, biz buranın vətəndaşı olaraq, Azərbaycanın vətəndaşı olaraq biz orada pulsuz təhsil almamışıq, pullu təhsil almışıq. Yəni, biz bu diplomumuzu aparıb bizi bilə ata bilmərik axı. Heç kəs də bizə qarantiya vermir ki, biz rezidenturaya öz təhsilimiz üzrə girə bilərik. Bu bizim üçün vaxt etkisi. Belarusiyada 15-ci ildə tibb universiteti bitmişəm. Mənim ixtisasım həkim fiziatr, vərəm dispanseri dəyişdirdim. Nə demək istəyirəm? Əsas, baxın, 2010-cu ildə bizdə qərar gəldi, rezidenturaya bağlı qərar. O 50-ci nömrə 18 martı qərarı var Nazirlik Kabinetin, sonra 41-ci qərarı var Nazirlik Kabinetin, o rezidenturaya girmək məsələsi bağlı qərardı. Amma orada heç bir qərarda heç bir söz yazılmadı ki, ordinatura, internatura qəbul olunmur. Çünki əvvəl 2010-cu ilə qədər, 2000 illər, 90-cı illər, Sovet zamanı illər hamısına həkimlər ordinatura, internatura bitmiş, girirdilər, sertifikatı alırdı. Bu günə qədər onlar hər 5 il öz ixtisası imtahanı, sertifikasiya imtahanı keçirlər, işləyirlər. Ha, amma bizə də indi deyirlər, yəni bizim onlardan fərqi yoxdur. Onlar da həmin ordinatura, internatura bitiblər, həm də biz də həmin ordinatura, internatura bitib. Yəni belə bir heç bir belə bir qərar yoxdur ki, orada yazıldı ordinatura, internatura Azərbaycanda qəbul olunmur. Hə, rezidenturaya bağlı qərarlar onlar yazıblar. Amma o qərarlarda heç bir də report yoxdur, heç bir mədə orada yoxdur.
orada yazılsın ordinatura, internatura Azərbaycanda qəbul olunmur. Ümumiyyətlə qaydalara görə rezidenturanı necə qəbul edirlər ki, o xaricdə bitirmiş olasınız? Yəni hansı şərtlərlə? Yoxsa ancaq Azərbaycanda oxumalı lazımdır? Yox, ancaq Azərbaycanda oxumalıyıq. Ancaq səbisiyyədə oxuyurlar. Bəli. Bəli. Bu xanım da darsı keçin ora xanım. Şəhlə Abdullayeva, mən İsayeva Ülviyənin valideyniyəm. Mənim qızım Moskvada Piroqov adına, deməli, Rusiya Elmi Tədqiqat İnstitutu tibb universitetini bitiribdir. Bu universitet ümumiyyətlə dünya miqyasında onluğa düşmüş bir universitetdir. Yəni dünya tibb universitetləri arasında onluğa düşmüş bir universitetdir. Yəni bildiyiniz kimi Rusiyada Moskvada 3 universitet var. Sechenev adına universitetdir, Piroqov adına universitetdir və bir də stomatologiya universitetidir. Piroqov adına universitetin deməli ixtisas diplomu alıb, həm tibb təhsilini, baza təhsilini orada alıb, həm də deməli ixtisas mama ginekologiya üzrə ixtisas alıbdı. Bugünkü gündə yəni bu problemlər bizə də toxunur. Məsələ burasındadır ki, bizim ölkəmiz 3000 şəhid verib. Bu 3000 şəhid 3000 gənc deməkdir. Biz 3000 gənc itirmişik və bu gənclərin içərisində eyni zamanda həkimlər də var, siz bilirsiniz. Yəni bu vətənin qorunmasını, bu vətənin 30 illik alın ləkəsini həmin bu gənclər təmizləyiblər. Bugün pandemiya dövrüdür və pandemiya dövründə əsasən yəni bütün ixtisasların ölü bir nöqtəyə gəldiyi vaxtda həkimlərin ən çox bütün dünyada vacib olan bir ixtisas olduğu bir daha sübut olundu. Bütün buna baxmayaraq bizim ölkəmizdə pik nöqtəsi pandemiyan olarkən biz gördük ki, hər birimiz şahid olduq ki, Rusiyadan, Kubadan, İsraildən, Türkiyədən və bir çox dünya ölkələrindən ölkənin büdcəsi hesabına əlavə həkimlər dəvət olundu. Yəni pandemiyanı aradan qaldırmaq üçün köməkli olsun deyə. Amma bizim bugünkü gündə xaricdə təhsil almış həmin Rusiyada, həmin akademiklərdən, professorlardan praktika keçmiş, özəl təlim almış bu gənclər çox təəssüf ki, bugünkü gündə kənarda qaldılar və hətta müraciət etməklərinə baxmayaraq onları yaxın qoymadılar. Bu çox acınacaqlı bir haldır. Bizim gənclərimiz bugünkü gündə ölkə prezidenti, vitse prezident hər zaman hər bir iş vəzifələrə gəncləri irəli sürür, gənclərə çox önəm verir. Gənclərin hər zaman bütün işlərdə birinci yerdə onların qayğısına qalır. Belə olan halda yeganə nazirlikdir ki, Səhiyyə Nazirliyi bu gəncləri əlinin arxası ilə geri itəliyir. Bugün bunlar bir nəfər deyil, üç nəfər deyil, beş nəfər deyil. Bu gənclər yüzlərlədir, bu gənclər minlərlədir. Və bugünkü gündə biz ölkədən bu cür beyinlərin xarici ölkələrə, ölkə qəbul etmədiyi üçün çıxıb getməsi, bu bizim ölkəmiz üçün düşünürəm ki, çox acınacaqlı bir haldır və qəbul edilməz bir haldır. Ona görə də mən düşünürəm ki, bizim gənclərimizin bugünkü gündə ölkəmizin daha çox ehtiyacı var bu gənclərə. Xüsusən də pandemiya dövründə gənclərimizə, yəni həkimlərimizə daha çox ehtiyac var. Avropa ölkələrinə görə biz istinad ediriksə də, Avropa ölkələrində bu diplomlar hər hansı bir sertifikasiya imtihanı ilə müəyyən bir yəni güzəştlərlə bunlar təsdiq olunur və işə qəbul olunurlar. Almanya kimi çox kafriz bir kafriz olan bir dövlət, Amerika kimi bir dövlətlər bugünkü gündə pandemiya dövründə həkimlərə öz qollarını açırlar. Yəni yeganə bir məslək sahibidir ki, həkimlərin hamısını onlara, yəni bugünkü gündə pandemiya dövründə onlara viza verilir və onlar qəbul olunur. Belə olan halda bizim ölkəmiz niyə görə bu gənclərdən istifadə etmir? Niyə görə bunlara şərait yaratmırlar? Yəni müəyyən şərtlər daxilində bu gənclər demək olar ki, bir çox şərtlərə hətta razıdırlar, müəyyən güzəştlərə razıdırlar. Sadəcə olaraq, yəni bunların istəyi bugünkü gündə öz peşələrinə uyğun işləməkdir. Ona görə də düşünürəm ki, bunu ölkə başçısı, vitse prezident düşünürəm ki, bu məsələ ilə bağlı öz fikrini bildirməlidir. Çünki çox təəssüf ki, bugünkü gündə Səhiyyə Nazirliyində biz ölü bir nöqtəyə gəlib dirəşmişik və bu nazirlik demək olar ki, bu məsələyə ümumiyyətlə baxmır və bu gənclər bu dəfələrlə müraciət etməklərinə baxmayaraq heç bir müsbət cavab almırlar. Xanım, nə qədər gənclər bu vəziyyətdədir? Mən konkret statistika deyə bilmərəm, amma mən bilirəm ki, məsəl üçün Rusiyanın özündə, şəxsən mənim qızım oxuyarkən Rusiyanın özündə həmin ili təkcə 1000 nəfərdən artıq tələbə qəbul olmuşdu. Yəni ki, bu müxtəlif... Necə cildir?
2010-cu ildə orada qəbul olmuşdu. 2016-cı ildə baza təhsilini başa vurub, 2018-ci ildə ordinatura təhsilini başa vurubdu. Və bugünkü gündə, yəni həkimlərdə olan məlumatlara görə müəyyən 2011-ci ildən bu yana müəyyən imtahanlar keçirilibdir və belə bir, yəni şans verilib bir dəfə də olsa, belə bir şans verilib və kimlərinsə diplomları təsdiq olunubdur. Düşünürəm ki, bu ayrı seçkilik kənara qoyulmalıdır. Ümumiyyətlə, bilirsiniz necə, Səhiyyə Nazirliyinə müraciət edərkən Səhiyyə Nazirliyində bu məsələyə çox səthi yanaşırlar. Yəni, necə deyim sizə, tamamilə belə bir lazımsız bir fikir kimi. Ümumiyyətlə, dinlənilmir, verilən suallara konkret cavab verilmir. Hətta bir il bundan qabaq tələbələr burada, bu məzunlar burada müraciət ediblər. Onlara deyilmişdi, işçi qrupu yaradılacaq, layihə hazırlanır filan. Biz keçən dəfə burada olduqda, o sualı verdikdə, bu çox aqressiv qarşılandı və hiss olundu ki, heç bir suala cavab verilmir. İşçi qrupunda kimlər var, cavab verilmir. Layihə nədən ibarətdir, cavab verilmir. Sadəcə olaraq ümumi sözlərlə, necə deyərlər, eləcə, məzunları yola salmağa çalışırlar. Yəni ki, bu şəkildə gedə bilməz. Çünki artıq bu gənc dediyimiz gənclik belədir ki, gəncliyin müəyyən bir yaş həddi var. 35 yaşdan o yana artıq bu gənc sayıla bilməz. Burada 35 yaşını keçmiş insanlar var. Yəni bunlar bir 3 il, 5 il indən sonra bir 10 ildə gözləsələr artıq bunların pensiya yaşları gəlir, təqaüd yaşları gəlir. Yəni əvvəl-axır bu məsələyə bir əncam çəkilməlidir və bu məsələyə, yəni bugün ölkəmizdə bu inkişaf getdiyi vaxtda, bugün ölkəmizdə yəni yeniliklər yaradıldığı halda yeni bir, belə deyək də, bir mərhələyə biz artıq qədəm qoymuşuq. Bizim gənclərimizi ölkənin çox böyük ehtiyacı var. Bizim gənclərimizi biz kimlərinsə məsuliyyətsiz bir qərarına görə, hər hansı bir məsuliyyətsiz qərara görə, yəni buna baxılmamağa görə, məsuliyyətsiz yanaşmaya görə bu qədər gəncin fəaliyyətini qoymağa görə. Zadə Nigar, 2016-cı ildə Stavropol Tibb Universitetini bitirmişəm. Daha sonra 2018-ci ildən 2020-yə kimi həmin universitetin oftalmologiya professiyasını qurtarmışam. Lakin 2020-ci ildə vətənimə gəlib işləmək istərkən bu sənədimin təsdiqlənmədiyini mənə söylədilər. Bir neçə qurumlara müraciət etsək də çox təəssüf olsun ki, bizim bu şikayətimizə baxan olmadı. Bu qədər yenidən müraciət etməyə gəlmişik. İnşallah bu dəfə baxarlar. Thank you.
qalar bilsinizsə, burada adları yoxdur. Biz hal-hazırda burada 200-ə yaxın həkimin adından gəlmişik, müraciət edirik. Tək istəyimiz sənədlərimizin qəbul olunması, hansısa bir təklifin bizə irəli sürülməsidir. Bu qədər.